Salam, hər vaxtınız xeyir, gözəl Pas TV izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimisinin qarşısındayım. Hə, əzizlərim, bu günləri mən həmişə tarixlə, faktdan, sübutla, dəlillə danışmağa xoşlayıram da. Doğrudan da mən tarix həmişə xoşlamışam. Ona görə faktlarla danışıram. Mən sizə, əzizlər, ilk öncə, heç yanda elə biraz birdən çəkilib olunub qətiyyən yox. 99-cu ilin, hamımız 20 yanvardan aşağı düşəndə, köhnə Bakılılar bilə, yaşlılar bilə, Azərselin bir binası var, qəşəng bina tikilib Azərselin, 20 yanvardan aşağı düşəndə sağ əldə, şəhərə tərəf gedəndə. Hamı bilir ki, köhnə Bakılılar, köhnə şəhərdə yaşayanlar, bilir ki, orada Alatalı zonası olub da, xırda evlərlə dolu olub oranın hamısı, bunu hamı gözəl bilir. Əzəzəm, mən indi isə 99-cu ildə mənim əlimə o haradan gəlib, şübhə mən tapmışam o cəmatı bir-bir. Allah şükür, Bakı balaca şəhərdə kimisə tapmaq problemdir. Mən indi isə əzəzəm, 99-cu ilin bir fragmentini göstərəcəm. O fragmenti göstərəndən sonra üzümü tutacam bu yazıq, zavallı Sovetski cəmatına. Halbuki evləri söküldü, allatdılar, köpüyü quruş verdilər, hamısını bayrı çıxartdılar. Ay yazıqlar, aziz xoşbəxtsiz yerə köpük bürüş almışsa, 4-5 ailə 23 ildir qırğın edir bir qara qəpiyini ala bilmir və onlara deyirlər ki, sizin vabşı eviniz olmuyor. Heç olmasa siz deyirsiniz ki, bizim evimiz anım. Mən əvvəl o videonu göstərirəm, əzizlər. Diqqətlə bir izləyin onu. Nə görə bunun səsi niyə gəlmir? Bax, 99-cu ildə cəmaatın evini ki, bir gün içində sökürlər. Bunu nə vaxt yıxıblar? Həmin gün alçası var. Belə alçını götürəcə evdə olmamışıq biz. Arası bir həftəyə yaxın edir ki, Gürcistanda olmuşuq. Bu işlə əlaqədər gedir. Orada zənginə bizə məlumat verdilər ki, evi sökürlər, gəlin. Həmin gün evi sökürlər. Biz də bir tərzi də maşına oturub gəlib çatdıq. Gəlib çatanda bizə inanmadık ki, İki dənə körpə qız var, qoy getmişdik yıllar. Bu yoldaşı məlumatma hər atırır. Hər yerə müraciət eləmişik. Döyülmə faktı... Evliyə qədər hamısına müraciət eləmişik. Döyülmə faktı belə götürəndə qonşuluqda axsaqqal qurbanlar olur. Onu o vəziyyətdə təzə operasiyadan çıxan adam, onu o vəziyyətdə salıblar eşitliyimə görə. O vəziyyətdə salıblar ki, skoro da gəlir, nə bilim yardım da gəlir, kömək də gəlir. Qurban dayı, bir dəqiqə zəhmət çəkilsin, incimin. Bu elə oturmuşdur yerdə, məzəmdən bıraq yemin edəm. Gəzə bilmək, qarşıda boru açıq. Bu bizə. Oturmaq istəyir. Oturmaq istəyir. Oturmaq istəyir. Oturmaq istəyir. Sizi kimlər dəyib? Məni, saat 10 radələrində, Hayaküyə evdən gəldim bura, polislər bizim evin yanına qədər dövmüşdürlər. Bu aşağıda da doktorumuzu idi, polislərlə. Burada məni iki nəfər saxladı, saxlayan kimi Çingiz oradan yürüdü, sıradı gəldi, məni bərk vurdu. Kimdir Çingiz? Patokonikdir. Familiyası nədir? Bilmədim, sonra öyrəndim ki, Mamedov familiyası. O qardaş. Hə, əziz qardaşlar, mən o Çingiz Mamedovu tanıyıram, bəlkə də sizlər də tanıyarsınız. Bu hələ 99-cu ildən bu yana mitinglər olanda Yasamalda birinci mavin idi. İlk dəfə o dubinka ilə cəmaatı vurmuşdu, o uğraş. İlk dəfə vurmuşdu ya, bəlkə jurnalistlər bunu tanıyanlar. Deməli, bu bir yana. Deməli, Quliyev qurban kişi, dünyasını dəyişib, çoxdan dəyişib. Polislər bunu o vaxt elə döyüblər ki, bax, həkim gələn vaxtı, siri sifəti alqan içində. Bu 99-cu ilin şəkildir. Deməli, bunlara görə çıxın da, sövb. Çıxmalısınız. Azərsel doğaqlarım deyir ki, türklər almışlar və Azərsel kimi Azərbaycanı çöktürən bunlar bir qurum olmayıb. Kontur da alladır, hər bir şey də alladır, dəqiqədə girir, hər bir şey də alladır da sakitcə qırağda durublar. Bugünkü ailə alıb onu, hamı bilir ki, ora ailənin oldu Azərsel. Bu bir yana. Akşı, bunlar qalmadığı
hüquq mühafizə orqanları, qalmadığı məhkəmələr qanunda. Bunlar hara gedirlər məhkəmələrə ki, bizim qardaş evimizi zorla bizi çıxartdılar, söktürdülər. Bax, bu da Azərsel'in məktubu. Azərsel də səhv eləmirəmsə, düz 2099-cu ildən hər yana belə bir məktub göndərir ki, Hakan kim? Azərsel'in böyük. Bax, bu fırsatı əzizləyicilər. Güya orada ömrü boyu orada boş sahə olub alıb tikirlər. Gözəl. Həmin Quliyev qurbanın mən xaş əlim jəkdən çıxartdılar. 85-ci ildən bu da bax o evinin çəkdiyoşu. 85-ci ildən bu kişinin orada evi olması sənəd gəlir məhkəməyə. Deməli 2003-cü il Pənahov Bakı İcra Hakimiyyətinin başçısının mağdurunu bilməyizlər. Birdən mən yalan deyərəm. Baba, Pənahov. Açıq aydın deyir ki, Quliyev qurbanın orada 3 otaqlı evi olub. 85-ci ildə. Azərsel yenə puldan basır ki, olmayıb, yalan söhbətdir. 2002-ci il yenə arayış, Yasamaranın İcra Hakimiyyəti. İ. Alışanov. Buyurun, əzləyicilər. Qərar çıxardır ki, qardaş, necə olmayıb? Orada cəmaatın evi olub və 4 dənə ya 5 dənə ailəni sökülmüşüz cəmaatın təminatını ömür. Bunlar məhkəmələr, qapılar qalmır. Allah Ramiz Rızaevin Ali Məhkəmənin sədri. Evsiz eşiksiz qalasan, be qeyrət, o uğraş. Necə ki, yasamal cəmaatı döymədiyi qapı qalmır, məhkəmələr qalmır, hamısını uduzurlar. Deməli, deyilər ki, belə bir şey olmayıb da, yalandır. 99-cu ildə ata vuruşur, bir il yaşayır, dünyasını dəyişir. Atadan sonra Quliyeva Məryəm xan 2011-ə kimi mübarizəsini aparır, yorulur və ondan sonra atanın bir oğlu olur, Cabir. Əzizləyəcəm, mən onu da qoyacam, buyurun, baxın. Deməli, əzləyicilər, atanın oğlu Cabir, 22 il öncə ay sovetski cəmatı, xoşbəxtsiz, heç olsa köpük quruş almışsınız, 22 il öncə atanı zorla evdən çıxarıb, döyürlər, 23-cü il gedir, bunların döymədiyi qapı qalmıyır və İlham Əliyev deyirsən, heç nə çatmır, şikayət çatmır, 23 ildə Nurgelisən heç nə çatmadı, bunu da qoyduq qırağa. Deməli, baba şikayət edir, nənə şikayət edir, ata şikayət edir, baxan yoxdur. Qızı Aytaç xanım. Deməli, Aytaç xanım, əzləyicilər, atanın oğlu Cabir, 22 il öncə ay sovetski cəmatı, xoşbəxtsiz, heç olsa köpük quruş almışsınız, 22 il öncə atanı zorla evdən çıxarıb, döyürlər, 23-cü il gedir, bunların döymədiyi qapı qalmıyır və İlham Əliyev deyirsən, heç nə çatmır, şikayət çatmır, 23 ildə Nurgelisən heç nə çatmadı. Bunu da qoyduq qırağa. Deməli, baba şikayət edir, nənə şikayət edir, ata şikayət edir, baxan yoxdur. Qızı Aytaç xanım. Deməli, Aytaç xanım müraciət edir ki, babamı öldürdünüz, nənəm ağır vəziyyətdə, atamı infarkt elədiniz. Yasamal rayon məhkəməsinə 14.01.2021-ci ildə hakim Ayaz Məmmədov. Baxın, əzləyicilər, hakim Ayaz Məmmədov. Deyir, bizim evimizi verin də, pulumuzu ya evimizi, niyə almışsınız? Ayaz Məmmədov qərar çıxardır ki, yenə, Yasamalın köhnə, bax, Sövetin köhnə, sərəncamları ki, orada ev olar, Azərsel düzdür. Hə, Ayaz Məmmədov,
O Raş, be qeyrət fahişənin qarnından çıxan, bu söz sənə layiqdir. Mən səni gözəl tanıyıram, Ayaz. Sən qəribə Azərbaycandansan. Qəribə Azərbaycandan yaxşı qardaşlar çoxdur. Qoy səni bir göstərim, ay oğraş, ay gözü ilə görən oğraş, be qeyrət. Səni Rahamiz Rızaevin qadrısan, sən Rahamiz Mehdinin qadrısan. Mən səni gözəl tanıyıram, ay petux. Firdos ilə 5000 pul aldın ha. Mətanət İskəndərinin dayısından səhv olula 5000 pul alıb düz elədin. Mən tarixə. Firuddinlərə üzr istəyirəm. Sən oğraş. Bunu qoyduq qırağa. Aytacın məhkəmə birinci ay 2021-də. Belə şey olmayacaq. Gedin. Ortaya sual çıxır. Ay, ay, yaz. İndi gedeyim mənim söhbətimə. Hə, əzləyicilər. Yasamar məhkəməsi kimi oğraş məhkəmə yer üzündə yoxdur. Emin Mehdiyev, Ramiz Mehdiyevin qohumu. Mən axı Ramiz Mehdiyev pis qayırıram. İlk mən ona demişəm qoca mazelli və ilk Azərbaycanda mən demişəm ki, erməni və ilk mən demişəm ki, səni kimi korrupsiyonel yoxdur. Qardaş, həmin bu Emin Mehdiyev, mən əvvəl yasamalıdır. Mən qaçaq ola qərar çıxardı ki, Maqsud Mahmudov 1 milyon 270 min MTN-də MTN-də bir işçinin şəriki, bu dəqiqə deyəcəm sizə, ay Allah, bu dəqiqə qurban olaram sizə, Azad, Azad İsmailov, pul borcludur. Bunlara pul borcluların ölüsə nəhlət. Belə bir qərar çıxardır. Bu heç bir yasama deyərlər, bundan Ayaza nə dəxli? Ha, o, Raş, Ayaz, be qeyrət, dəxlini sənə deyəcəm. Bəli, mən ki, bu rejimə qarşı kəskin vuruşuram. Ailət də, ailə getdi, yazdı ki, ayrılırıq. Özləri bilərlər. Nu, harada görüküb ki, Ayaz Mamedov, sədirliyi sən elədin. Bax, bu ki, mənə aiddir. 03, 2-ci ay, 2001-ci il. Ayrıldım, ayrıldım da. Mən deməli, pis ailə başçısı olmuşam. Gözəl. Yaxşı, harada belə bir qanun, Ayaz Məmmədov gözü ilə görən, arvadı fahişə. Harada belə bir qərar çıxarıla bilər ki, Maqsud Mahmudov 10 və 6 yaşlı uşaqlarla görüşə bilməz, zəng edə bilməz, danışa bilməz. Bilirsən, niyə elə qərar çıxartdın? Çünki sən oğraş Ramiz Rızaya, sən oğraş Ramiz Mehdiyevə qulluq eləyənsən. İndi ailədir. Bəlkə də qorxublar, bəlkə də qorxmayıblar, öyrəniblər yağla balla dolanmağa. Maqsud Mahmudov baş götürüb getdi, deməli pis kişidir. Mən qınamıram, yenə uşaqların anasıdır. Allah bilər, özü bilər. Axı bu qərarı sən niyə vermişsən? Ay fahişə. Dünya tarixində görünməyən qərardır ki, Maqsud Mahmudov balalarla görüşə bilməz, danışa bilməz. Bunu qoyduq qırağa. Deyərsən ki, Maqsud Mahmudov birdən bu Ayazı vurmaq üçün mü? Şəxsi münasibətdədir. Bir dəfə 1200 yasamalı məhkəməsi yazdı. Bir dəfə belə. Mən həmin Cabiri tapdım. 99-cu ildə evləri sökülən həmin o rəhmətliyin oğlunu tapdım. İndi mən onunla özümü səs yazısını qoyasam. Birdən elə bilərsən, Ayaz Mamedov, ay göz ilə bir də göstərirəm, göz ilə görən oğraş fahişənin qarnından çıxan, haqqa nahaq deyən, cəmaatın evləri ola deyəsən ki, orada ev olmayıb. Kimə qulluq edirsən? Fahişənin belindən gələn, fahişənin qarnından çıxan. Kimə qulluq edirsən? Mən indi həmin Cabirlə oğul ki gəlir, o da ata rəhmətə gedəndən sonra yolunu davam edir, ki, haqq ədalət pulunu alacaq, ondan öz səs yazımı qoyuram. Alo, salam əleyküm. Salam əleyküm. Mənə Quliyev Cabir müəllim lazım idi. Bəli, mənim, bəli. Salam, sizi narahat edən Maqsud Mahmudovdur. Mən niyə sıyırdım? Mənim, deməli, əlimə bir video düşdü. Özüm mən həmişə aydınlaşdırıb bir tərəfli mövqe ilə çıxış eləmək istəmirəm. Deməli, Cabir müəllim, səhv eləmirəmsə 99-cu ildə rəhmətli atanızın bir videosu əlimə düşdü və orada da öyrənmişəm ki, Allah rəhmət eləsin. ACSL-in binasının yerində sizin eviniz olub. O vaxt hamı bilir ki, Yasamaldı Altava zonasında da. Və bugünkü günə kimi
23 ile sizi alladılar. Dövmediğiniz mahkeme kapısı kalmayıp da. Mənə bircə dəqiqə vaxtı bir dənə məlumat verəydinizsə. Buyurun, eşidirəm sizi. 99-cu ildə mart ayında sərəncam verildi AZS şirkətinə. AZS şirkəti də Baksevet, Yasama İcra Hakimiyyəti, polis gücünə 7 ay bizə nə qədər zülümlər verildi. Xərçəng xəstəsi atam döyüldü. Ondan sonra dünyasını dəyişdi. Bildim ki, mən onu mənə buladım. Sizə bir sual verəsəm. Siz hansı məhkəmələr, neçə məhkəmələrə gedmişsiniz? Öz haqqınızı, evinizi... Bəli, bütün instansiyalar, Konstitusiya Məhkəməsinə kimi gedir, anamın adından. Heç bir şey. Adından verilmişdi, Yasama Məhkəməsinə, Ayaz Məmmədov baxmadı. İndi vermişəm apeliyasiya, özümlə yoldaşım adından vermişəm. Baksevet... 23 il, amma mənə bir kağız da əlimə düşüb ki, sizə Baksevet deyir ki, 2003-cü il sərəncanına sizə, bəli, orada sizin eviniz olub verilməlidir. Heç o... Hə, əzləyicilər. Bax, mən indi sizə görün nəyi göstərirəm. Deməli, İlham Əliyev, deyirsən sənə heç nə çatmır. Bu boyda Sovetski cəmaatı barbar bağırır, kömək eləyin. Deyirsən mənə şikayətlər çatmır. 23 ildir, 23 ildir cəmaat evini istəyir, pulunu istəyir. Bir qara qəpik verməmişsiniz. Sizə bu çatmır. Sizə bilir, sənə nə çatar? Bu günləri ayın 15-i Məhəmməd Mirzəliyevi üzgözünü, barmaqlarını, dilini kəsmək, Orxan Ağayevi döydürmək, Qabil Məmmədovu döydürmək, Maksud Mahmudovu saxta ittihamlarla həbs edib Bakıya gətirmək, Elvin Sayevi nə zülümlər çəkir onu eləmək. Mən nə bilim, nələr, nələr, nələr. Haqq ədalət yerinə gəlib satıcı İlham Əliyev. Belə haqsızlıq, belə məhkəmə strukturlandı, öz başınalıq. Nə bilim, biz üçün kölə yerinə qoymuşuz, kölələrini pis yerinə qoymuşuz. Belə getməyəcək. Bu, bir qəddi gəlib çatıb. Nə qədər ki, Ayaz Mehdiyev kimi oğraşlar, beqeyrətlər, pulla işləyənlər, hakimlər varsa, əlbəttə söhşünə gəlib çata bilməz. Sağ olun, izləyicilər.